Dövlət Aqrar Universitetinin mühəndislik korpusunda məzun günü tədbiri keçirilib. Çıxış edən universitetin rektoru Zəfər Qurbanov bakalavriat və magistratura pilləsindən məzun olan bütün tələbələri təbrik edib. Rektor bildirib ki, Aqrar Universiteti hər zaman məzunlarının yanındadır, onları izləyir və uğurları ilə fəxr edir. Ümumilikdə 1750 nəfərə yaxın universitetimizdən tələbə məzun olur. Xüsusi və sevinici, eyni zamanda qürurverici məqam ondan ibarətdir ki, tələbələrimiz təhsil aldığı dövrdə həm bilik, həm bacarıqlarını artıq iş və karyera fəaliyyətinə belə deyək, inteqrasiya edirlər. Və ən önəmlisi ondan ibarətdir ki, bu günlərim ali məktəbimizdə təhsil alan tələbələr tək bilik və bacarıq deyil, eyni zamanda milli mənəvi dəyərləri özündə əks etdirən bir Azərbaycan vətəndaşı kimi formalaşmışlar və biz inanırıq ki, bizim tələbələrimiz Azərbaycan iqtisadiyyatına, eyni zamanda Azərbaycanda aqrar sahənin inkişafına xüsusi töhfə verəcəkdir. Digər çıxışçılar da məzunları təbrik edib, onlara gələcək həyatlarında uğurlar arzulayıblar. Sonra təhsilini yüksək ümumi orta göstərici ilə başa vuran fakültə birincilərinə təşəkkürnamə və hədiyyələr təqdim olunub. Təltiflərdən sonra universiteti birinciliklə bitirən məzun Əli Xudiyevin adı Fəxri Kötüyə həkk olunub.